Çəkilmiş mal ətinə duz və istiot vururuq. Üzərinə doğranmış soğan əlavə edirik. Üzərinə bir qaşıq xardal əlavə edirik. Ətin üzərinə bir ədəd yumurta əlavə edirik. Əti qarışdırıb kotlet düzəldirik. Kotletləri una batırıb tavada qızardırıq. Çörəkləri iki yerə bölürük. Kəsilmiş çörəklərin içinə keçif və mayonez vururuq. Çörəklərin üzərinə çahı düzürük. Çörəklərin üzərinə xiyar və pomidor əlavə edirik. Kotletləri çörəklərin üzərinə qoyub bükürük. Hazırdır, hamıya nuş olsun.